Qaxı rayonunda sevdiyi qadını izləyən 42 yaşlı kişi məsuliyyətə cəlb edilib. Qafqazinfo xəbər verir ki, rayon məhkəməsində kəndlərdən birinin sakini olan Hamlet Təşimov barəsindəki inzibati protokola baxılıb. İnzibati xətalar məcəlləsinin 510-cı maddəsi ilə tərtib edilmiş protokola əsasən Hamlet Təşimov Qaxı şəhər sakini olan Quliyeva və anasını küçədə söyərək təhqir etməklə ictimai qaydaları pozub. Zərər çəkmiş şəxs qismində tanınan Quliyeva isə "Hamletin uzun müddətdir onu narahat etdiyini" deyib. "Artıq 5 ildir ki məni narahat" edir. Mən məktəbdə müəllim işləyirəm. O məni məktəbdə, yolda, hətta yaşadığım evdə dinc qoymur. Gecələr həyatımıza gəlir. Məktəbdə dərs keçdiyim zaman gəlib pəncərədən məni videoya çəkir. Çəkdiklərini videoları sosial şəbəkələrdə paylaşır. Xahiş edirəm tədbir görülsün. Barəsində protokol tərtib edilən 42 yaşlı kişi isə heç bir qayda pozuntusuna yol vermədiyini düşündüyünü bildirib 2018-ci ildən bu günədək Quliyevanı sevirəm. Onunla ailə qurmaq niyyətindəyəm. Hadisə günü küçədə Quliyeva və anası ilə aramızda mübahisə yarandı. Mübahisə zamanı anası taxta ilə məni vurdu. Xahiş edirəm mənə köməkli göstərilsin. Qaxrayön məhkəməsi 2-ci qrup əlil olan Hamlet Həşimovu 50 manat cərimə edərək sərbəst buraxıb